Kirmanşah, Rəşd, Gəncə müqavilələrinə aid oxşar cəhətləri müəyyən edin. Kirmanşah 1732, Rəşd 1732, Gəncə 1735 Səvi ilə Osmanlı arasında imzalanmışdır. Rəşd Səvi ilə Rusiya arasında, Gəncə Səvi ilə Rusiya arasında. Ona görə biri çıxırıq. Nadir xanın fəaliyyəti dövründə imzalandı. Bəli, bu vaxt Nadir xan idi. 2 olan cavabı saxlayırıq. İşğal edilmiş Səvi torpaqları geri qaytarıldı. Burada işğal edilmiş Səvi torpaqları Kirmanşahda geri qaytarılmayıb. Hətta işğal edilmiş Səvilərə yox, Osmanlı itirdiyi torpaqları geri qaytarıb. Ona görə 3-ü çıxırıq. İkinci Təhmasib tərəfindən imzalandı. Təhmasib Gəncə müqaviləsində yoxdur. Ona görə 4-ü çıxırıq. 18-ci əsrin 30-cu illərində imzalandı. 2 və 5 doğru cavabdır. İbtidai icma quruluşuna aid olan testi cavablandıraq. Erkən Tunc, Orta Tunc. Erkən Tuncda yaylaq maldarlığı meydana gəldi. Bəli. Tayfalar yarandı. Bəli. Dəmirdən istifadə dəmir dövrünə aiddir. Ona görə 1-ə A və B olacaq. Onsuz da cavab çıxır bizdə. 2-də Böyük Tayfa İttifaqı ortaya aiddir. İlkin şəhər mərkəzləri ortaya aiddir. Tacirlər qrupu sənətkarlardan ayrıldı. Bu isə sona aiddir. 1AB, 2AB. Doğru cavab B bəndidir. Türk mənşəli sülaləyə mənsub olub, Sasanilərlə qohumluq əlaqələrinə malik idi. Xristianlıqdan imtina etmiş, zərdüştliliyi qəbul etmişdi. Qohumu Sasani Şah 2. Yezdəgirdin vəfatından sonra və o zərdüştlikdən imtina edərək Sasani hakimiyyətindən çıxdı. Sonra dərəsini tutdu, Massagetləri öz tərəfinə çəkdi. Bəhs edilən hökümdardan fərqli olaraq Alban hökümdarı Canişir. Burada ikinci Vaçedən söhbət gedir. Deməli, Albaniya dövlətini idarə etmişdi. Fərqli olaraq deyir. Hər ikisi Albaniya dövlətini idarə edib. Hunlar ilə mübarizə Cavanşir aparmamışdı. Mihranilər sülaləsinə Cavanşir mənsub idi. Xəzərləri tabe edən, məğlub edən Cavanşir idi. Sasanilərin təzyiqi ilə hakimiyyətdən əl çəkdi. Deməli, bu isə Vaçe idi. 3 və 4 doğru cavab burada E bəndi olacaq. Hadisə nəticə əlaqələrinə aid uyğunluğu müəyyən edin. Heysam İbn Xalid özünü müstəqil hakim elan etməsi, Azərbaycan vahid dövlətinin tərkibində birləşdirilməsi. Xeyr, bu Şirvanşahlar dövləti idi. Xilafətin mərkəzində türklərin qiyamı baş verməsi, Haşim ibn Surakanın Dərbəndin müstəqil idarə edilməsinin nail olması. Bəli, 9-cu əsrin 60-cı illəri. Yusif ibn Əbu Sacın hakimiyyətə gəlməsi, Xəzər dənizində ticarət bu Salarilərə aiddir. Ona görə Saciləri çıxırıq. Slavyanların Bərdə şəhərinə hücum etməsi, Şəddadilər dövlətinin süqutu aid deyil. Arazça üzərində Xudafərin körpüsü, alan yürüşlərinin qarşısının alınması, bu da yanlışdır. Gəncə darvazası olsaydı düz olardı. Doğru cavab B bəndidir. Xəritədə ərazisi ştrixlənmiş dövlətə aid hadisələri müəyyən edin. Bu haradır? Türkiyə, elə deyilmi? Türkiyədir. TANAP-ın açılış mərasimi harda olub? Türkiyə ərazisində olub. ATƏM-in Minsk qrupu həmsədrləri təsisatı aid deyil, Türkiyədə keçirilməyib. Bakı-Tbilisi-Ceyhan boru xəttinin çəkilməsi ilə bağlı sazişdə Türkiyədə olub. Deməli, cavabımız çıxdı 1-3. 98-də Böyük İpək Yol Konfransı Bakıda keçirilib. 907-ci düzəliş Amerika. 1-3 doğru cavabdır. Mesopotamiyanın təbii mühiti üçün xarakterik deyil. Müdafiə üçün heç bir maneələrin olmaması. Bəli, doğrudur. Təbii ehtiyatlar, tikinti və s. zəruri materiallar məhdud olması. Bəli, məhdud idi. Quraqlıq və çay daşqınları var idi. Əkinçilik üçün yararlı münbit torpaqların olmaması. Bu, deməli, səhvdir nəyə görə? Aid deyil. Əkinçilik üçün yararlı torpaqlar var idi. Bu testi yenidən yazıram.
Mesopotamiyanın təbii mühiti üçün xarakterik deyil. Mesopotamiyaya yəni aid olmayanı müəyyən edəcəyik. Müdafiə üçün heç bir təbii maneələrin olmaması, bəli, xarakterik idi. Təbii ehtiyatlar məhdud idi. Quraqlıq və çay daşqınları olurdu. Əkinti üçün yaralı mümid torpaqların olmaması yox, var idi. Tikintidə təbii daşlardan istifadə edilməsi, xeyr, burada təbii daşlar yox idi. Ona görə tikinti əsasən gil kərpiclərdən istifadə olunurdu. Doğru cavab burada A bəndidir. Eyler-Venn diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Burada İrəvan, Gəncə və Şəki xanlığının oxşar cəhətini müəyyən edəcəyik. Deməli, İrakli ilə mübarizə aparmışdır. İrakli ilə həm İrəvan xanlığı, həm Gəncə xanlığı, həm Şəki xanlığı İrakli ilə mübarizə aparıb. Bir müddət iki hakimiyyətlik mövcud idi. İki hakimiyyətlik Gəncə xanlığında mövcud olub. Bayat savaşında uğursuz olan Şəki xanlığı idi. Şəki xanlığı idi. Sonra deməli, Əfşar və Qacar sülallərinin nümayəndələri tərəfindən idarə olunmuşdu. Bu İrəvan xanlığına aiddir. Təbrizə yürüş etmişdir. Təbrizə yürüş edən hansı? Şəki xanlığı Təbrizə yürüş edib uğursuz olmuşdu. Burada 1D, 2B, 3C, 4A. Doğru cavab D bəndidir. 17-ci əsrin əvvəllərində İngiltərədə siyasi yenilik nə baş verib? 17-nin əvvəl. Respublika 1649, 30 illik müharibə 1648, İngiltərəyə aid deyil. Yelizavetanın fəaliyyətə başlaması, bu da 16-cı əsrə aiddir. 1585. Aqrar inqilabın baş verməsi 18-ci əsr. Stuartlar sülaləsinin hakimiyyətə gəlməsi 1603-cü il. 17-ci əsrin əvvəlidir. Doğru cavab E bəndidir. Osmanlı dövlətinin 16-cı əsrin birinci yarısı və 16-cı əsrin ikinci yarısına aid olan uyğunluğu müəyyən edəcəyik. Birinci yarısında Misir Səlimin vaxtında artıq ələ keçirilmişdi. Təbrizi Sultan Süleyman Qanunun vaxtında tutmuşdular. Hətta Çaldırandan sonra da tutuldu. Köprülü Mehmet 17-ci əsrdir. Ona görə birə C olanları çıxırıq. A, B doğru olacaq. Zaten cavabımız da çıxdı. 16-cı əsrin ikinci yarısı. Kipr 1569-da tutulmuşdu. İspan donanmasının məğlub edilməsi, İspan donanması 1518 var, bizdə 1547. Deməli, ona görə birinci yarıda ikiyə aid deyil. Durğunluq dövrü 16-nın ikinci yarısı Süleymanın ölümündən sonra başladı. Ona görə bu da AC. Doğru cavab burada A bəndi olacaq. Ərazisi rəqəmlər ilə işarələnmiş ərazidə mövcud olmuş orta əsr dövlətlərinə aid uyğunluğu müəyyən edin. 1 Frankdır, 2 isə Bizansdır. Ən təhlükəli rəqibi Sasani dövləti idi. Deməli, bu Bizansdır. Ərazisində 6-cı əsrin ortalarında Slavyanlar məskunlaşıb. Bu da Bizansdır. Roma imperatorundan sonra Qərbi Avropanı birləşdirən Frank olub. Saks tayfalarına qarşı mübarizədə qalib gələn Frank olub. Ərəb hücumları nəticəsində heç biri süqut etməyib. Ona görə 1C-də 2AB doğru cavab C bəndidir. Sevr müqaviləsindən fərqli olaraq Lozanna sülh müqaviləsinə aiddir. Osmanlı Türkiyəyə aid olan Sevr 1920, Lozanna 1923. Deməli, Sevrə aid deyil, Lozannaya aid olan bəndi bizdən istəyir. Sultan hökuməti ilə Antanta dövlətləri arasında imzalandı. Lozannaya aid deyil. Sultan hökuməti artıq yox idi Lozannada. Osmanlı ərazisində Ermənistan, Kürdistan dövlətləri Sevr müqaviləsində idi. Sultan hakimiyyəti ləğv edilirdi. Burada nəzərdə tutulmamışdı. TBMT müqaviləni qəbul etmədi, Sevri qəbul etməyib. Türkiyənin müstəqilliyi və ərazi bütövlüyü Lozannada tanınıb. Buna görə doğru cavab burada E bəndi olacaq. Hadisə və nəticə əlaqələrini tamamlayaq. Deməli, 1-də nə olacaq burada, 2-də nə olacaq? Teymurilər dövlətinin süquta uğraması hansı hadisənin nəticəsidir? Məsələn, B-ni bura yaza bilərik. Şeybanilərin Xorasanı və Heratı ələ keçirməsi 1507-ci ildə Teymurilər dövlətinin süqutuna səbəb oldu.
Qızıl Ordu dövlətində türkləşmə prosesi başa çatdı. Hansı hadisə ilə başa çatdı? Özbək xanın İslam dinini qəbul etməsi, rəsmi din elan etməsi, bu da D. Yəni 1, B, 2-dir. Burada doğru cavab B bəndi olacaq. Azərbaycan tarixinin 12-ci əsrin 20-ci illəri və 60-cı illərinə aid oxşarlığı müəyyən edin. Yeni dövlətin əsasının qoyulması, məsələn, 12-ci əsrin 20-ci illər hansı dövlətin əsası qoyulub? Heç biri. Həmçinin də burada. Bunları çıxaq. Slavyan hücumlarına məruz qalması da bu illərdə yoxdur. Vahid dövlətin tərkibində birləşmə də yoxdur. Amma gürcü hücumları, məsələn, 1120 1, 23, 25 bu illərdə gürcü hücumlarına məruz qalınıb. Məsələn, 1163 Dəbilə hücum elədi gürcülər, gürcü hücumlarına məruz qalmışdır. Doğru cavab D bəndidir. Aşağıdakı bəndləri sxemə uyğunlaşdıraq. 19-cu əsrin ikinci yarısı Almaniya və Rusiyaya aid olanları müəyyən etməliyik. Böyük Britaniya qarşı qitə blokadası bu 19-un birinci yarısına aiddir. Ona görə A bəndi olanları silək. Dekabristlər üsyanı 1825 Rusiyaya aiddir. Bu da 19-cu əsrin birinci yarısıdır. B-ni də silək. Elzas-Lotringiya vilayətlərini Fransadan aldı. Burada Fransadan Almaniya alıb 71-ci ildə. Sonra bütün Qafqazı işğalını başa çatdırdı. 1864-cü ildə Rusiya başa çatdırdı. Doğru cavab A bəndi olacaq. Dünyada sənaye həcminə görə ABŞ idi. Ona görə E-ni silirik. 1C, 2D. Doğru cavab burada A bəndidir. Birinci Dünya müharibəsi illərində ABŞ üçün xarakterikdir. 1918-ci ilin martında müharibədən çıxdı. Bu xarakterik deyil. Bu Rusiya idi. Müharibədən çıxan Rusiya. Böyük Britaniya ilə Atlantika Xartiyası adlanan sənəd imzaladı. Deməli, bu Atlantika Xartiyası 2-ci Dünya müharibəsinə aid idi. Ticarət gəmilərinin vurulması bir tərəflikdən imtina edilərək Almaniyaya müharibə elan etməsinə səbəb oldu. Bu doğru cavabdır. ABŞ müharibəyə girməsinin səbəbi bu idi. Marna döyüşündə Almanların məğlub edilməsi, xeyr, artıq bu vaxt ABŞ müharibədə yox idi, 1914-dür. Belçikanın bir tərəfini qorumaqla bağlı müqavilə öhdəliyi İngiltərənin idi. Bunu da çıxaq. Doğru cavab burada C bəndi. 1935 Streza konfransında, keçirilən Streza konfransına aiddir. Avstriyanın ərazi bütövlüyü təminatı altına alınmışdır. Fransa, İngiltərə və İtaliyanın iştirakı ilə keçirilmişdir. Antikomiterin Polşanın Almaniya sırasının bölüşməsi bura aid deyil. Doğru cavab C bəndidir. Səbəb-nəticə əlaqələrinə aid uyğunluğu müəyyən edək. Şimali İrlandiya katolik azlığının vətəndaş bərabərliyi uğrunda mübarizədir. Britaniyanın AİB-ə daxil olmasına əlaqəsi yoxdur. AİB 1957-də daxil olub. Əlcəzairdə etiraz çıxışlarının baş verməsi Fransada 5-ci Respublika yox, 4-cü Respublikanın süqutu idi. Bu da getdi. Berlin divarının çəkilməsi, ABŞ-nin Marshall planı çərçivəsində Almaniyaya yardım göstərməsi, xeyr, bu daha əvvəl idi. Berlin 60-cı illərdə, 60-ın əvvəli, Marshall planı isə 40-cı illər. Falkland böhranı 1982, Böyük Britaniyanın beynəlxalq aləmdə siyasi dirçəlişinin baş verməsi. Doğru cavab D bəndi olacaq. ABŞ qoşunları Vyetnamdan çıxarılması, Richard Nixonun istifa verməyə məcbur olması, xeyr. Nixonun istifa verməyə məcbur olmasının səbəbi Watergate əhvalatı idi. 1840-cı il inzibati məhkəmə islahatı ilə erməni vilayətinin ləğv edildiyi əraziləri müəyyən edin. Bildiyiniz kimi, Türkmənçay müqaviləsindən sonra burada həmin ərəfədə erməni vilayəti yaradılmışdı. İrəvan və Naxçıvan ərazisində 40-cı ildə erməni vilayəti ləğv edildi və yerində qəzalar yaradıldı. 2 və 5 doğru cavab burada B bəndi olacaq. Difai və Müsavat partiyası üçün oxşar cəhətləri müəyyən edin. 20-ci əsrin əvvəlləri Azərbaycanda milli partiya təşkilatlarının yaranması.
müstəqillik uğrunda mübarizə aparan müsəlman xalqlarına, məsələn, Cənubi Azərbaycandakı hərəkata yardım göstərmişlər. Ona görə A doğru olacaq. Dövlət Dumasında seçkilərdə iştirak etməyiblər. Məmməd Əmin yox, Əhməd bəy Ağayevin Difai partiyada baş verən təsirindən düşməsinin ləğvi bu aid deyil. Rusiya müsəlmanların birinci qruplarını təşkil etməmişdilər. Doğru cavab A bəndi. Cədvələ əsasən doğru bəndləri müəyyən edin. AXC-nin sosial-iqtisadi siyasəti, bir də mədəni quruculuq tədbiri. Deməli, Müsəlman Korpusunun Əlahiddə Azərbaycan Korpusu adlanması 26 iyun. Bu sosial-iqtisadi deyil, hərbidir. Çıxdıq bunu. Dövlət Bankının fəaliyyətə başlaması, bəli, bu iqtisadi idi. Aid edirik 1B. Taxıl ticarətinin dövlət inhisarına alınması haqqında dekret. Dövlət inhisarına almadılar bunlar. Ona görə bu Sovet hökumətinə aid olan bir siyasət idi. Burada 1B bəndi olacaq. AXC-nin mədəni quruculuq tədbiri, məktəblərin milliləşdirilməsi avqust mədəni quruculuq tədbiridir. Müsəlman şərqini öyrənən cəmiyyətdə mədəni quruculuq tədbirinə aiddir. Ərəb qrafikalı əlifbadan Latin qrafikalı əlifbaya keçilməsi isə 29-cu il. Bunu da sildik. Burada 1B, 2AB doğru cavab E bəndi olacaq. İkinci Dünya Müharibəsindən sonra çəkilmiş Azərbaycan filmlərindən deyil. İkinci Dünya Müharibəsindən sonra burada deməli Neft və Milyonlar səltənətində var. 1916-cı ildir. Digəri isə A, B, D, Y 50-ci illərdən sonra çəkilmiş filmləridir. 2021-ci ilin sentyabrın 27-sində nə baş verib? Suqovuşan azad edilib. Xeyr, 20-ci il idi. Türkiyə-Rusiya birgə monitorinq mərkəzi 20-ci il idi. Şuşa bəyannaməsi, o da 20-ci il. Zəngilanın Ağalı kəndində qayıdış baş tutdu, 22-ci il. Vətən müharibəsi memorial kompleksi Zəfər Muzeyinin təməli qoyuldu. Bu da E bəndi, burada doğru cavabdır. Xronoloji ardıcıllığı müəyyən edin. Cəlaləddinə qarşı Gəncə üsyanı 1231, Canı bəyin Çobanı hakimiyyətinə, yəni 1357, Hülakilərin süqutu, Cəlalilərin Azərbaycandakı hakimiyyətinə son qoyulması 1410, Hülakilər dövlətinin vahid pul sistemi 1303. Deməli, burada ardıcıllıq necə olacaq? 1, 4, 2, 3. 1, 4, 2, 3 doğru cavab belədir. İkinci Dünya Müharibəsi illərində ABŞ və SSR üçün oxşar cəhətlər. Şovinist siyasət Almaniyada, İtaliyada, Yaponiyaya aiddir. Ona görə biri çıxırıq. Birləşmiş Millətlər bəyannaməsini, bəli, bəyannaməni imzalamışdılar. Yaponiya ilə hücum etməmək haqqında müqavilə. Xeyr, bu aid SSR-yə, ABŞ aid deyil. 1941-ci ildə müharibə. Hər ikisi 1941-ci ildə müharibəyə qoşulmuşdur. 2 və 4 düzgün cavabdır. Uyğunluğu müəyyən edin. Kəmaləddin Behzad 1522-ci ildə Təbrizdə Saray Kitabxanasının rəisi olub, bəli. Həsən bəy Rumlu Əhsən Ət-Təvarix əsərinin müəllifidir, doğrudur. Fəzlullah Rəşdəddin Cami Ət-Təvarix əsərinin müəllifidir, bəli. Nəsrəddin Tuzi Təbrizin Rəbbi Rəşid müəllisinə ali mədrəsə, xeyr, yanlışdır. Yusif ibn Əhməd Əxlaq-ı Nasiri Nəsrəddin Tuzinin əsəri idi. Ona görə burada uyğun olan 1, 2, 3-dür. Xəritədə ərazisi ulduz ilə işarələnmiş dövlətin 19-cu əsr tarixinə aiddir. Bura arada Rusiyadır. Rusiyaya aid olanı müəyyən edək 19-cu əsrinə. Tilsit müqaviləsini 1807-ci ildə Fransa ilə bağlamışdır. Bəli, Sadova döyüşünə Almaniya, Sadova 1866-cı il olub. Bu Rusiyaya aid deyil. Üçlər İttifaqına daxil olması, Üçlər İttifaqına da daxil olmayıb. Rusiya Antantiyaya daxil olub. 20-ci əsrin əvvəli sənaye çevrilişinin başlanması, bəli, 19-cu əsrdə Rusiyada sənaye çevrilişi başlayıb. Yaponiyanın məğlub edilməsi, bu da 1945 Rus-Yapon müharibəsi var, ora aiddir. 1 və 4, burada doğru cavab belə olacaq. Tarixi şəxsiyyətlərin fəaliyyətinə aid uyğunluğu müəyyən edin. Perikl, 2-ci Filip, Pompey. Gəlin baxaq. Qay Ulisesovun qüvvələri tərəfindən məğlub edildi. Pompey 44-cü ildə Senatda
öldürüldü? Xeyr, heç birinə aid olmayacaq. Niyə? Senatda Sezar öldürülmüşdü. Respublikaçılar qalib gələrək senatın səlahiyyətlərini məhdudlaşdırdı. Oktavian 4-cü əsr eramızdan əvvəl 2-ci yarısında hakimiyyətdə idi. Bu Filip idi, Makedoniya imperatoru, hökmdarı. Afina vətəndaşlarının idarəetmə iştirakı genişləndi. Bu da Periklə aiddir. 1Y, 2D, 3A doğru cavabdır. Bu situasiya mətnini oxuyanda sizə məlum olur ki, burada xaç yürüşlərindən söhbət gedir və xüsusən də 4-cü xaç yürüşündən. Hardan bilirik bunu? Papanın Konstantinopolun möhtəşəm imperatoruna adlığı başlıqdan. Gəlin baxaq. Tarixi biliklərin əsasında bəhs edilən yürüş istiqamətinin hansı şəhərə doğru dəyişdirildiyini müəyyən edin. Burada cavabımız olmalıdır. Konstantinopol. Konstantinopol. Mətni oxuduqdan sonra müəyyən edə bilərsiniz ki, burada söhbət hardan gedir? 1202-ni belə görsəniz, 4-cü xaç yürüşündən söhbətin getdiyini müəyyən edə bilərsiniz. Mənbədə qeyd edilən ildə başlayan yürüşün, yəni bu ildə başlayan yürüşün nəticələrini müəyyən edin. Azı 2 dənə nəticə müəyyən etməlisiniz. Məsələn, 1 ola bilər. Konstantinopol Səlibçilər tərəfindən tutuldu. Sonra nə ola bilər? Və yaxud da Konstantinopol qarət edildi. Konstantinopol qarət edildi. Ona yaxın cavab. Və yaxud, yəni digər əsas mühüm cavab, ikinci əsas cavab kimi Latın imperiyası yaradıldı. Burada 1-2 eyni cavab kimi qəbul edə bilərik. Latın imperiyası əsas ikinci cavabdır. 2 doğru cavabı yazan tam balı almış olacaq. Mətni oxuduqdan sonra müəyyən edə bilərsiniz ki, burada 4-cü xaç yürüşündən söhbət gedir. 4-cü xaç yürüşü 1202-ci il Konstantinopol imperatoruna müraciət. Tarixi bilikləriniz əsasən mənbədə bəhs edilən yürüşün istiqamətinin dəyişdirilməsini, səbəbini müəyyən edin. Azı 2 dənə səbəb müəyyən etməli. Nə üçün yürüşün istiqaməti dəyişdi? 10-cu sinif dərsliyinə əsasən Venesiyanın şərq ölkələri ilə ticarətdə Bizansla rəqabət aparması. Venesiyanın Bizans ilə rəqabət aparması. Bizans ilə rəqabəti. Onu sıradan çıxarmaq istəyirdi. Ona görə Səlibçilərə gəmi ilə kömək etdi və istiqaməti Konstantinopola dəyişdirdi. Və yaxud cavab Katolik kilsəsinin patriarx kimdir? Konstantinopol patriarx ilə düşmənçiliyi və ola bilər cavab Venesiyanın təkidi. 2 doğru cavab. Yəni azı 2 səbəb yazsanız tam balı almış olacaqsınız.